Hüsam Əliyev, burada qanun qanun bir tərəfli işdir deyəsən. Aha. Aha. İnşallah ki elədir. Hı-hı. Vəfa xanım, kim inşallah telefonla danışan hazırda? Polis rəisi, Neftçalar rayon polis şöbəsinin rəisi Vüsal Şəbəncəyev. Yaxşı, yaxşı. Kimə verim? Vəfa xanım, yenidən canlı yayımdayıq. Nə baş verdi bugün? Yəni, niyə gəldik? Biz gəldik Xol Qaraqaşlı kəndinə. Bizə dedilər ki, hansı ki burada dövlət obyektində işləyən şəxslər var. Yəni, məktəb direktorudur, xəstəxananın baş həkimidir, poçtu müdürüdür. Bu insanların hamısına dəvət eləyiblər, iclasa çağırıblar və bu iclasın da məğzi gəlin Vəfanı çayxanada oturduğu üçün, prezidenti tənqid elədiyi üçün bunu əxlaqsız çıxardaq və bu məktubu yazaq prezident aparatına yollayaq. Belə bir iclas təklifi olub. Və siz bələdiyyədən çıxarışları istədiyinizə görə bəli, ondan sonra... Bəli, bələdiyyənin büdcə çıxarışını istəmişəm və bələdiyyənin şəffaf işləməsi üçün tələb etmişəm ki, bu çıxarışları mənə verin. Bu çıxarışları mənə verin məktubundan sonra bütün bu təzyiqlər artıq başlayıb və mən burada indi kəndə çatdım. Bu dəqiqə düşmüşəm maşından. Maşından düşən kimi polislər məni əhatəyə alır. Demək ki, bunlar da artıq xəbərləri var imiş ki, mən bura gələcəm və polislər məni əhatəyə alır, polis şöbəsinə götürmək istəyirlər. Amma ki, indi də polis rəisi mənə zəng vurdu və məni rayon polis şöbəsinə çağırır. Gəlin, söhbət eləyək. Yaxşı, mən niyə polis şöbəsinə getməliyəm? Mən onu başa düşmürəm. Polis məni zəng vurub niyə çağırmalıdır? Əgər polis məni çağırış eləyirsə, mən doğrudan mı getməliyəm? Yəni, bu nə deməkdir? Bu nə qanunsuzluqdur? Deyirsiniz ki, bayaq burada toplantı olub, Əli Balan, aha, bəli. Səlimov. Bəli. Burada iclas keçirdim, amma baxın, sizin tərəfdarlar da buradaydı. Onlar sizcə nə məqsədlə uzaqlaşdırdılar o tərəfə? Onlar da narazı şəxslərdir. Əlbala Səlimovdan narazıdırlar. Onlar da torpaq sahələrini, satdığı torpaq sahələri rüşvətxorluqlarından danışmaq istəyirlər. Onları da uzaqlaşdırıblar ki, çəkiliş olmasın, onlar öz sözlərini deyə bilməsinlər. Buna görə də bu insanları buradan uzaqlaşdırmağa çalışırlar. Amma Əlbala Səlimov və onun tərəfdarları deməyəcəm, dövlət obyektlərində işləyən işçilər var. Bu yazıq xadimələr, təmizlikçilər, pambıqçılar. Bunları başqa adla çağırıb iclasa mənim haqqımda danışır, məni əxlaqsız çıxartmağa çalışırlar və məni insanlara bu cür necə deyim, təqdim eləməyə çalışır. Bu insanlar da qorxur işlərini itirmək üçün, ona görə bu insanlar da iclasa gəlmək məcburiyyətindədirlər. Sizi iclasa bıraxmışdılar. Sizi bu iclasa bıraxmışdılar. Nəyə görə bıraxmışdılar? Ona görə ki, özün hegemon sayılır, ona görə bizə izin vermir ki, biz gerək orada. Biz yaxın iclası keçirirlər, biz yaxın üzvü döyürük. Məlum məsələ biz bir tərəfdə döyürük. Bizim problemimiz bəllidir. Yəni, imkan vermirlər. Nə imkan vermirlər? İmkan vermirlər, bir sözümüzü deyək. Yaxınlaşmağa qoymurlar, yəni sözümüzü deyək. Sözümüzü çatdıraq lazım olan yeri. Biz prezidentdən beləsinə, hamısına müraciətlərimiz gedib, şəhətlərimiz gedib çatıb, amma təsdiqin tapmır. Özür təqdimidat başlayın. Buyurun, vəsələ burada. Siz birinci özür təqdimidiniz. Siz nəyə görə? Siz birinci... Siz nə qazırsınız burada? Siz nə qazırsınız burada?